Bu ne dəhşət? İlahi, bu dözülməz bir dərddir. Yetmədi mi bu qədər? Şəhid anaların, bacıların göz yaşları fəryadı. Yenə gəldi qulağıma bir səslər. İçin için ürəkləri sızlamasın, sinələri dağlanmasın, neyləsin? Yenə oğulların şəhidlik zirvəsinə ucaldı, sorağı gəldi. Can ayana, can ayata, can dil deyən ahnalənə, yanan ürəyinə qurban olum ayata. Deyərdilər atalar, hər yükü çəkən, hər dərdə dözən olur. Necə dözsün candan can ayrılıb gedən can parasına? Cənazəsin saxlayır getmə deyir ay oğul. Bayrağından alır övlad qoxusun, fəryad edir dayan deyir. Heç səndən, heç qoxundan doyanmadım, məni də para yoxum. Dözülməz olsa da döz gedir oğul, şəhidlik zirvəsinə ucalır döz şəhid balan. Döz şəhid anam, döz dərdinə qurban olum, döz şəhid atam. Döz dərdinə qurban olum, döz şəhid anam.